Respublika Kliniki Xəstəxanası və Kliniki Tibbi Mərkəz. Əsaslı təmirə bağlanan hər iki xəstəxananın yaxın zamanda istifadəyə veriləcəyi gözlənilir. Ötən ilin sentyabrından 2-ci korpusunun 5 mərtəbəli binası təmirə bağlanan Respublika Klinik Xəstəxanasının 6 terapevtik şöbəsi paytaxtda yerləşən modul tipli xəstəxanalara köçürülüb. Adı çəkilən tibb müəssisələrində təmir bərpa işləri tam sürətlə davam etdirilir. Bizə verilən məlumata görə ortalama bir il yarımada da belə həmin korpus təhvil verilməlidir. Korpus nisbətən böyüdüləcək. Yeni binada isə orada tam müasir standartlara uyğun, beynəlxalq standartlara uyğun avadanlıqlar qoşulacaq. Buna maqnit rezonans tomoqrafiya bizdə cəmsi 2 dənə idi. Artıq onların sayı 7-8-dən çox olacaqdır. Həmçinin xəstəxanada 12 müasir əməliyyatxana istifadəyə veriləcək. Cərrahi şöbələrdə açıq və endoskopik üsulla bütün növ əməliyyatlar aparılacaq. Bundan başqa təmirdən sonra yeni kadrlar da işə cəlb ediləcək. Təmir olunan bu korpusda radiologiya, transplantologiya, ürək və damar cərrahiyyəsi kimi yeni və böyük şöbələrin açılması nəzərdə tutulub. Həmçinin respublikada ən böyük, yəni 80 çarpayıdan ibarət reanimasiya şöbəsinin də fəaliyyətə başlaması nəzərdə tutulub. Kliniki Tibbi Mərkəzin də bir neçə şöbəsi artıq 2 aydır ki, təmirə bağlanıb. Bu xəstəxana daha tez istifadəyə verilə bilər. Nevrologiya, kardiologiya, terapiya, fizioterapiya və yoluxucu xəstəliklər şöbəsi modul tipli xəstəxanaya köçürülüb. Hal-hazırda həmin modul tipli xəstəxanada bütün tibbi xidmətlər göstərilir və digər müayinə, diaqnostik müayinələrin də bir hissəsi orada aparılır. Həmin sözgedən, yəni təmir prosesi gedən korpus artıq yaz-yay aylarında təmir prosesi yekunlaşacaq. Təmir işləri 1-ci korpusun, yəni terapevtik poliklinikanın bütün mərtəbələrində aparılır. Müayinə otaqlarının və palataların yenilənməsi ilə isə gələcəkdə istər stasionar, istərsə də ambulator müayinə üçün müraciət edəcək xəstələrin imkanlarını daha da genişləndirəcək. Görülən bütün bu işlər əhaliyə müasir standartlara uyğun yüksək səviyyədə tibbi xidmətin göstərilməsinə hesablanıb. Aydan Əliyeva, Novruz Kazımov, Çinarə Vaqif, Telesəhər.